Getdim şeydə o əmək deyə oradakı sosialda. Mənə nə dedi? Lağ eləyirlər insanları, gülürlər, alçatırlar insanları. Gülə-gülə mənə sən kimi xəstələri mən o qədər görmüşəm burada gələn gedənləri bilmirəm. Nə dedim? Doktor, sizə bir sual vermək istəyirəm. Mənim şəxsən qohumlarım arasında, tanışlarım arasında çoxdur da adamlar ki, görürəm onları, sağlamlar, gəlirlər siz qrup verirsiniz. Mənə çeynəyim nə dedi orada? O dedi, elədi əlini də belə kimiç ki, o deyir, qəşəng dedi, verir deyir, belə pul kimdə. Qəşəng dedi, verir deyir, yazdırır dedi, vurur sistemə dedi. Siz deyir, xəstələr imid eləyirsiniz üz müalicə evizə, üz xəstəlik bizə deyir, sizə gəlir imtina. Quba rayon sakini vətəndaş Samirə Mahmudova Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında etiraz aksiyası keçirib. O bildirir ki, siringomeliya, yəni onurğa beyin daxilində tərkibi maye ilə dolu boşluğun yaranması xəstəliyindən əziyyət çəkir. Bununla bağlı olaraq 5 ildir ki, aldığı aylıq müavinət aylardır ki, kəsilib. Vətəndaş həyat yoldaşının işdən azad edildiyini, 4 övladı olduğunu və övladlarından birinin də xəstə olduğunu bildirir, maddi vəziyyətinin yaxşı olmadığını deyir. Təfərrüatlar video reportajda. Mən Mahmudova Samirə, Qubadan gəlmişəm. Mən 5 ildir pensiya alıram, 5 ildir. İndi 5 ilim tamam oldu, tezdən gəldim, yatdım xəstəxanada, tezdən vurdum dokumentlərimi. Mənə imtina gəldi. İmtina necə gəldi? Natamam doldurulmuş gəldi. Natamam doldurulmuş da getdim xəstəxanaya, hər yerə. Mənə Qubada xəstəxanada deyirlər ki, sənə necə verə bilərlər imtina? Sən 5 ildə, hər ildə yatıram xəstəxanada. Məndə siringomeliyadı, onurqa beyin. Beyində, başımda da nə qədər başımda kistə var. Onurqa sümüyüm vəbşəyə, bütün qrıjadı, şeydi. Ah, sayıram, üzüm həssənə gəzirəm, heç fəlli də gəzə bilmirəm. Bədənim tez-tez yığılır, sudurqalar keçirtirəm. Mənim diaqnozum çoxdur, bir dənə deyil, əsas diaqnozum siringomeliyadır. 6 aydır gəldim, yatdım xəstəxanada, vurdum sistemə, mənə gəldi imtina. İmtina da necə gəldi? İmtina gəlmədi, yazdılar ki, natamam doldurulmuşdu sənədlər. Getdim yenə də həkimlər məhtəl qaldılar ki, bu nə sözdür, nə atamam. Getdim şeydə o əmək deyə oradakı sosialda. Ora getdim. Mən orada getdim, girdim qabula. Mənə həkim nə dedi? Sizin kimi belə xəstələr biz çox görürük. Dedim ki, mən fakt xəstəyəm də, hər il yatıram da xəstəxanada. Mənə diaqnozu özdə Rəna Şıxəliyeva özü qoymuşdu. Mənə nə dedi? Lağ eləyirlər insanları, gülürlər, alçatırlar insanları. Gülə-gülə mənə sən kimi xəstələri mən o qədər görmüşəm burada gələn gedənləri bilmirəm. Nə dedim? Doktor, sizə bir sual vermək istəyirəm. Mənim şəxsən qohumlarım arasında, tanışlarım arasında çoxdur da adamlar ki, görürəm onları, sağlamlar, gəlirlər siz qrup verirsiniz. Mənə çeynəyim nə dedi orada? O dedi, elədi əlini də belə kimiç ki, o deyir, qəşəng dedi, verir deyir, belə pul kimdə. Qəşəng dedi, verir deyir, yazdırır dedi. Vurur sistemə dedi. Siz deyir, xəstələr imid eləyirsiniz üz müalicə evizə, üz xəstəlik bizə deyir, sizə gəlir imtina. Mənə məhz çeynəm dedi oradakı həkim. Məndən istəyiblər, məndə istədilər, dedilər ki, 3000 ver, sənə qrup verək. Orada adam mənə gəldi, yaxınlaşdı, dedi ki, məndə tanış həkim var. Adını çəkmək istəmir həkim, dedi, gəl mənə deyir ki, 3000 ver, mən sənə hər şey dokumentləri ver. İmtina da gəlsə, mən sənə təsdiq eləyirəm də qrupu. Belə bir söz dedilər mənə, mən haradan verim 3000-i, mən uşağım da xəstədir, deyə uşağımı da dokumentləsin. Onu getirmişəm də uşaq, mən özümdən gedirəm testir, deyə naşatırını spirt əlimdə, spirtlə gəzirəm, inni-inni. Uşaq da ki, dürənləri deyə məktəbdə zəng eləyib, laf direktordan soruşa bilərlər. Dürənləri uşaq mənə məktəbdən zəng gəldi ki, uşaq pisləşib. Uşaqda da epilepsiya başlanğıcı tezəliklə başlayıb uşaqda. Mən indi deyə uşağı aparata göndərirlər. Uşağın aparatını, pulunu çatdırmıyorsun. Aparatını mən deyə hər ay dərmanla içən alım deyə sumkam dolu dərmandır. Mən ucə əsmə var, yıxılmasam yaxşı şeydir. Yox, siz mən sosialı qabağında deyə getmişdim. Orada keçirdim sudurqa. Mənə ki, inanın, orada hamısı həkimlər oturur da, hə? Bir dənə həkim bayra çıxmadı orada. Mənə skora gəldi. Oradakı polislər çox sağ olsun, onlar yardım oldular mənə kömək elədilər. Yoldaşımı da işdən eləyiblər, çatıblar. Yoldaşım da işdə işləyirdi, onu da sakraşeniyaya düşdü, getdi sakraşeniyaya. Neçə uşaq var evdə? 4 dənə uşağım var. Necə baxırsınız? Bu kiçik idi, necə, heç necədir.
Uşaqlar bilirsiniz, mən özdə kənddə, biz bir kənddə 3 dənə kənd uzağa aparırıq uşaqları. Məktəbinə? Bəli, bəli. Biz heç bir şərait yoxdur. Maşını pul veririk maşına ki, taksi kimi ki uşaqları aparsın. Pul olmayanda uşaqlar piyada gedirlər. Böyük oğlumun ayın ikisi indi 18 yaşı tamam olur. Orada dövlətimiz tez göndərəcək ki, 18 yaşı əskər getmək üçün uşaq üçün. Amma düşünmürlər ki, bunu gərək nə nəsə dolandırasın. Mən deyə bu uşağımı indi getirmişəm deyə həkimə. Düşünürəm, MRT başı eləyirlər, başı MRT yazıblar. 190 manatdır. Mən o 190 manatı hardan götürürüm ki, pensiyamı da kəsiblər ki, uşağı aparım, aparata salı. Və o dəfə gəlmişdim, bura deyə Respublikanskaya uşağı getirmişdim, uşaq Respublikanskasına deyə dokumentləri də orada da apardım, TÜSİ-də də elədim. Uşağı, amma MRT-yə sala bilmədim pulsuzluqdan. Deyə bugün uşağın, dünənlə yenə də uşağın pis olub xəstə məktəbdə. Müəllimlər mənə deyiblər ki, uşağı göndərmə. İndi getirmişəm, indi bilmirəm de. Nə eləyim, mən bilmirəm. Nə çarə eləyim? Mən özüm Rusiya vətəndaşı olmuşam. Niyə mən çıxdım, gəldim? Mən çıxdım, gəldim Rusiyadan. Vətəndaşlığını da dəyişdim. Aldım Azərbaycan vətəndaşlığını. Dedim ki, mənim uşaqlarım öz torpağında, öz vətənində böyüsün. Uşaqlarım öz vətənini sevsin. Mənim kimi ya da vətən ölkələrdə böyüməsin. Kaşqa gəlməsəydim. İndi düşünürəm Azərbaycan vətəndaşlığından imtina eləyim, gedim. Mənim evimdə belə bu saat utanıram da deməyə qəndim belə yoxdur. Uşaqlar şirinçə eləməyə belə bir sok yoxdur. Mən uşaqlar mənə soruşanda ki, mama axşam nə yiyecek, mən kövrəlirəm. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə sorğu göndərdik. Nazirlikdən verilən cavabda deyilir. Stat. Quba rayon Mərkəzi Xəstəxanası tərəfindən Mahmudova Samirə Qurban qızına dair elektron sistemə daxil edilən göndərişdə əsas diaqnoz və ağırlaşmanı təsdiq edən köməkçi diaqnostik müayinələr edilməyib. Şəxsin əzələ gücünü təsdiq edən elektromiografiya müayinəsi ümumiyyətlə yoxdur. Nervpatoloq sadəcə xəstəliklərin beynəlxalq təsnifat kodunu yazmaqla kifayətlənib, xəstənin vəziyyəti haqqında heç bir rəy qeyd etməyib. Buna baxmayaraq, vətəndaş Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Yerli Tibbi Sosial Ekspert Komissiyasında əyani müayinə ediləcək və əyani müayinənin nəticəsinə əsasən şəxsin əlilliyi ilə bağlı müvafiq qərar veriləcək. Statın sonu.